Salam dostlar, mən Abdullah Məhəmməd. Bugün bir qəribə şeylə daha qarşınızdayam. Bugün dostlar Minecraft-da ideal bir balaca bir ev düzəldəcəyik. Belə bir evdir. Mən Survival-da da düzəldə bilərsiniz. Nə tərifdir? Belə giririk içinə dostlar. Mən bunu qaldıram. Giririk dostlar içinə və gördüyünüz kimi burada bir yataq qarşılayır bizi və aha. Bir dəqiqə dostlar, bir dəqiqə gözlə. Dostlar, bəli davam edirik. Bir dənə səhv eləmişdim. Bunu dostlar öz fikrimdir. Yəni ki, heç nə yəni mənə şey eləməyib. Valla dostlar, istəsəz də YouTube-da axtarın, tapın. Ali oyunda bilə eləməyib belə bir şey. Amma mən də bir təzə bir səriyə başlamaq istəyirəm. Ən balaca evlər eləyəcəyəm. Redstone balaca evdə eləyəcəyəm. Amma öz fikrimdən eləyəcəyəm dostlar. Gördüyünüz kimi burada bir dənə crafting table var. Burada da daş kimi bir şey var. Üstümüzdə də chest var dostlar. Bu yenə açılmır, bir dənə səhv eləmişəm bir dəqiqə. Yanımda da Murad var. Murad salam da. Dostlar, burada üstümüzdə bir chest var. Gördüyünüz kimi chest açılır. Aşağıda bir crafting table var və buradan belə əyilirik. Belə əyilib bələnci biraz dala seçiləndə də burada daşa oxşayan şey də əslində bir furnace-dir. Yəni ki, qazandır. Qazan deyil, ocaqdır. İndi mən dostlar bunun düzəlməyi öyrədəcəyəm dostlar sizə. Özü də qəşəngdir. Gördüyünüz kimi 3 dənə qapısı var. Gördüyünüz kimi 3 dənə qapı deməyək. Əslində 1 dənə qapıdır. Amma 2 dənəsini də dekor olaraq qoymuşam. İndi biz bunu tikməyi göstərim. İlk öncə istədiyiniz bir ağacı götürürsünüz əlinizə. Bir dənə ocaq götürürsünüz, yəni furnace. Sonra crafting table götürürsünüz. Taxta götürürsünüz, istədiyiniz taxta ola bilər. Və də dostlar, bir dənə də chest götürürsünüz. Amma chest olmadığı üçün mən buradan götürürəm. İlk öncə biraz burada eləyək. Qapını qoyuruq bura dostlar. Gördüyünüz kimi düz oldu. Sonra yanlarına bir taxta qoyuruq. Yaxşı da bir dəqiqə. Yanlarına taxta qoyduqdan sonra bu bir dəqiqə dostlar, olmur bir dəqiqə. Bir belə qoyuruq. Bir də belə qoyuruq dostlar. Sonra dostlar əyilirik və bura bir taxta qoyuruq. Yenə uçuruq dostlar. Bura bir dənə taxta qoyuruq dostlar. Bir dənə belə gedirik. Gördüyünüz kimi bir dənə çıxırıq yuxarı. Gördüyünüz kimi neçə dənə çıxırıq? Baxaq bir. 3-4 dənə çıxırıq yuxarı. Mən neçə dənə çıxmışam? 3-4 dənə çıxmışam, bəli. Sonra 3 dənə dala gedir, döbələnsi gedirik. Gördüyünüz kimi dostlar. Allah, heç kimi. 3 dənə dostlar belə gedirik. 1-2-3 bə. Gördüyünüz kimi dostlar. Murad, fısıldamasan daha yaxşı olar. Nə üçün? Yaxşı da. Murad, Allah küçüsürəm sənlə. Dostlar, bunu da elədikdən sonra üstə... Dostlar, bunu necə eləyəcəyik? Bir dənə bura altdan taxta qoyacaq. Bu, ortada deşiyə əmələ gələcək olsa. Bu, deşiyə bir dənə taxta qoyuruq. Üstünə taxta qoyuruq bir dənə də. Sonra giririk evin içərisinə. İçərisində girdikdən sonra üstdəki bir dənə taxtanı götürürük. Yerinə chest qoyuruq. Altımızı qazırıq. Bu ikisini də qazırıq.
Buraya, bakın buraya şey koyuyoruz. Crafting table koyuyoruz. O tarafına ise gördüğünüz gibi furnace koyuyoruz. Biz burada ne koyuyoruz dostlar? Burada aha, yatağım olmadığı için yatak koyuyorum buraya. Aha, gördüğünüz gibi burada yatak koyuyoruz. Böyle bir geçen bir ev olur. Dostlar, düz 5 dakika düzelttim ben bunu. 5 dakika değil, 3 dakika. Gördüğünüz gibi tıpatıp eynidir. Yani bu ev çok güzeldi dostlar. Yani hem balacadı dostlar, hem de ışıklandırmak için de buralara ışık koyuyoruz. Söz söyleme. Sen söz söylemiyorum ki. Dostlar, bir de geçen görünmesi için bir de belenci bir şey yazıyor dostlar. Ya bir dakika, böyle yok. Nasıl? Bravo. Söz söyleme. Tamam, gittim eyvah. Ona söz söyleme. Sonra yine dostlar eğilirik. Burada bir tort koymaya çalıştım ama olmadı dostlar. Yine eğilerek koymuş. Yaxşı. Tamam. Ne kızıyorsun abi ya? Bir. Aha. İki. Bizde var. Bir yani de bura koyuyoruz Aa, dostlar. bizde ne Burada kaldı? koyuyoruz. Işıklandırmak için. Gördüğünüz şimdi dostlar, bunun eremeyi tam 4 dakikaydı. Aslında 3 dakikaydı.